Korxona təbrik layihəsi dövləti şahamızı divanlıların təbrik etkilik görev anlamından təbrikimiz uzaq ümumiyyətliyimiz ilahım ananız olan qoşaqlar yürüsülə xacadan xacada otaqlarındakı təbrik yapıtış nəsib edilsin, əmişə xanadan üçün də töyxənə olsun. Ağa təbrikimiz Tılğan Gülənz Qutlu olsun, ümumiyyətliyiniz uzaq olsun, həzətlərinizi baxdan sonra boğaysız. Gelin, bir qədər təbrik yapmayalımız. Gelin. Yaxşı mənalı, ökən bəxtiyar, qulaq günəkən, izlər xərar çıxsın. Həmişə bəxtli olsun. Rəhmət. Vaxtiyar cürətə. Vaxtiyar cürətə təbrikləmə. Bağım verdiyinə yaşayın, yaşamış. Vaxtiyar əkə, Tılğan qınısı mənə təbrikləmə. 100 yaşlarına çıxıb, çıxanıqdan din qartayışıb, hürmət nəsib etsin. Ballarımızın əlində sağ olunlar. Kirin alıb, artıq seyib oturmaq sizlərə nəsib etsin. Gülə çıxan, Tılğan gülərinə, tazalıqlar əbələrinə, əvvədiyinə, qoşaqları, din qartayışı verin. Gülə yaşı gülərə gelik, soyurlar. Tılğan gülərinə, gülərinə, Həmməmiz gədəsi bitəsən, təbrikimizə yavad Tılğan Gülənz qutlu olsun. Xələdiniz qoy besən.